Damla nəşriyyatı, check-up 5 sınaq imtahanı, 2-ci sinif sual 22. Şəkil verilmişdir və bizdən soruşulur ki, ev ilə məktəb arasındakı məsafə nə qədərdir? Birinci şəkil ev şəklidir. İkinci şəkil məktəb şəklidir. Və üçüncü şəkil aptek şəklidir. Aptek. Biz görürük ki, ev və aptek arasındakı məsafə 95 metrdir. Daha sonra məktəb və aptek arasındakı məsafə 39 metr göstərilmişdir. Bizdən ev və məktəb arasındakı məsafə soruşulur. Biz bu məsafəni tapmaq üçün ümumi məsafədən, yəni 95-dən 39-u məktəblə aptek arasındakı məsafəni çıxmalıyıq. Bərabərdir. 15 çıx 9 bərabərdir 6, 8 çıx 3 bərabərdir 5, 56. Deməli, sualın yerində 56 metr yazılmalıdır. Yəni, ev və məktəb arasındakı məsafə 56 metr, məktəb və aptek arasındakı məsafə 39 metrdir. İndi isə 56 və 39-u toplayaq. Bərabərdir. 6 üstə gəl 9. 15, 5 yazırıq 1 yadda, 5 üstə gəl 3, 8, 1 də yadda, 9, 95. Deməli, ümumi məsafəni aldıq. Sualımızın yerində 56 metr yazılmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.